Ben hemşe fahretmişim. Bugün de fahrederim ki ben Azerbaycanlıyım. Azerbaycanımızı tanıyak ve tanıdak. Odlar yurdumun azat gençleri, üç renkli bayrakla ordunda ilerli. İnanarak biz tek Allah'a birlikte gidiriz. Selam Azerbaycan, selam hürmetli televizyon tamaşaçıları, stüdyomuzun konakları ve 10 intellektualımız. Hoş gördük sizleri, hoş gördük ve sizin her birinize uğurlar arzuluyorum. Çünkü bugün uğur bize lazımdı. Bütün Azerbaycan'ın gözü sizdedir, siz gençlikdedir ve bizi dünyanın her yerinden izleyen bütün soydaşlarımızı, yüreği Azerbaycan'dan döyünen soydaşlarımızı salamlayırıq ve size bir daha büyük uğurlar arzuluyoruz. Bu güzel layihe için ben Azerbaycan'ın Gençler ve İdman Nazirliğine hususi minnettarımı bildiririm. Ben diyende yani bütün vatandaşlarımız adından, belki bütün vatandaşlarımız doğrudan sizden fəxrlidirlər. Hara gedirsem mütləq sizden bir sual verirler. Məni harada görürlerse derhal bu verilişten de sual verirler. Bunun için bir daha Gençler ve İdman Nazirliğine sağ olun deyirik ki bizim gençlerimizin hem fiziki inkişafını hem de intellektual seviyesinin yükselmesine xüsusi diqqət ayırırlar. Təbii biz Rabitə və İnformasiya Texnologiyaları Nazirliyinə çox sağ olsun deyirik. Onlar daim bizim yanımızdadır və biz bildiyiniz kimi oyunumuz beynəlxalq müstəviyə çıxıb bizi xaricdən də bəzən soydaşlarımız qoşulub oynayırlar. Bunu da bu imkanda Rabitə və İnformasiya Texnologiyaları Nazirliyi yaradır. Həmçinin Təhsil Nazirliyinə çox sağ olun deyirik. Onlar daim bizim verişin yanındadırlar, dəstəkləyirlər. Və bütün bunları yüksək şəkildə Azərbaycan tamaşaçısına çatdıran Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinə çox sağ olun deyirik. Azərbaycan Televiziyasına sağ olun deyirik ki, bu verilişi yüksək səviyyədə tamaşaçılarımıza çatdırır. Və sizlər də sağ olun ki, bütün gənclərimizi də dəvət edirik. Mən Azərbaycanlıyam .az saytına daxil olub, bu oyunun iştirakçısı olsunlar, Azərbaycanı necə tanıyırlar, necə tanıtmaq istəyirlər deyə öz sevgilərini bildirsinlər və bu gözəl kompüter və mən Azərbaycanlıyam intellektual oyununun qalibi
fəxri fərmanını qazanıb özlərinə xoş bir xatirə kimi saxlasınlar. İndi isə keçirik oyunumuzun şərtlərinə. Oyunumuz 3 mərhələdən ibarətdir. Birinci mərhələdə sadə bir sual verilir, Azərbaycanın dilbər güşələrinə aid bir sual verilir. Sonra mən vaxt getdi deyirəm, bu hələ işarə deyil. Sonra studiyada bir zil səs eşidirsiniz. Bax, bu səs bitəndən sonra, yalnız bitəndən sonra qarşınızdakı düyməni basırsınız, cəhdiniz uğurlu alınanda artıq oyunçuya çevrilirsiniz. Sonra ikinci mərhələ başlayır. İkinci mərhələ barədə sonra, artıq oyuncumuz bura çıxanda izahat verərəm. İndi isə tanışdıq. Tamaşaçılarımız böyük intizarla sizlə tanış olmaq istəyirlər. Tanışdıq. Diqqət. Mən baxıram oyuncularımızın sırasına. Zaldan tanıdığım çox maraqlı intellektuallarımız bugün iştirak eləyirlər. Zalda da oyunumuzda iştirak eləyənlər və daim kömək eləyənlər var. Və bir nəfəri xüsusi qeyd eləmək istəyirəm. Nazim Əsədov. Oyunumuzda israrla iştirak eləmək istəyir və mütləq, mənim çox xoşuma gəlir ki, mütləq qalib olmaq istəyir və mən onu arzulayıram ki, Azərbaycan gənci qalib gəlmək təşnəsini heç vaxt əl çəkməsin. O, bir də gəlib görüşə və bir də döyüşə gəlib, bir də sübut eləmək istəyir və uğurlar arzulayıram. Hər bir oyuncumuza təbii. Beləliklə, diqqət. Anar Behbudlu. Xaqani Qarayev. Faiq Şadmanov. Orxan Şahbazov. Nadir Məmmədov. Nazim Əsədov. Emil Osmanov. Cəmil Heydərli. Bəxtiyar Şükürov. Və Məzahir Qurbanov. Belə, hörmətli intellektuallarımız, bizim bu oyunumuz mövsümün son oyunudur. Bir də biz sizlərlə sentyabr ayında görüşəcəyik. Avqust ayında oyunumuz olmayacaq. Bütün redaksiya heyəti yay tətilinə çıxır və sizlər də təbii ağır dərs mövsümündən sonra dincəlməlisiniz. Beləliklə, mövsümün son oyununda, yəni son zərbəni elə vurmalıyıq ki, bütün tamaşaçılarımızın yadında gerçək intellektuallar kimi qalaq. Diqqət! Sizlərlə isə birinci seçim turuna başlayırıq. Diqqət! Vaxtı ilə ziyarətdən qayıdan zəvvarların qarşılandığı yer vaxt getdi. Nazim Əsədov. Onun qırmızı işığı yandı. Mənim fikrimizə bu Hacı Qabul rayonudur. Hacı Qabul rayonudur, bəli. Və biz Nazimi dəvət edirik. İntellekt yarışına, bilik savaşına. Yolumuz Hacı Qabuldandır. Baxırıq. Nazim, Hacı Qabula kiçik qiyabi səyahət elədik, orada doğrudan abadlaşır, amma yolumuzun qısa və hamar olmasına baxmayaraq 9 sual qüvvəsindədir. Uğurlar arzulayıram və tamaşaçılarımız indi səni yaxından tanısınlar. Buyur. Mən Əsədov Nazim, 1989-cu ildə anadan olmuşam. 2007-ci ildə Suraxanlı rayonun Hövsan qəsəbəsi 196 saylı orta məktəbi bitirmişəm. Hal-hazırda Azərbaycan Dövlət Pedagoji Universitetinin tarix fakültəsində təhsilimi davam etdirirəm. Uğurlar olsun təhsilində. Şərtlərimiz aydındır. 5 mövzu, 9 sual, 2 köməyin olacaq və 3 sualdan bir mövzunu dəyişməliyik. Dil və ədəbiyyat, tarix və etnografiya, mədəniyyət və incəsənət, coğrafiya və ümumi mövzu. Ümumi mövzuda hər sahədən sual var. Buyur. İlk olaraq tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Nazimlə oyunumuzu başlayırıq. Hansı Saci hökmüdarı ərəblərə xərac göndərilməsini tamamilə dayandırıb? Vaxt getməsin, Yusif ibn Əbu Sac.
Belə də gözləyirdim. Alqışlar. Növbəti sualımız. Diqqət. Xilafət dövründə Cənubi Qafqazda ən yaxşı kətan parçalar hansı şəhərdə toxunurdu? Vaxt getdi. Xilafət dövründə Dəmir qapı Dərbənd. Dəmir qapı Dərbənd, Dərbənd bəli. Dərbənd, gözəl Dərbənd. Bəli. Üçüncü sualımız. Hülakı xanın məsləhətçisi, Abaqa xanın isə vəziri olmuş Azərbaycanlı alim kimdir? Vaxt. Vaxt getməsin. Nəsrəddin Tusi. Nəsrəddin Tusi. Tusi, bəli, Nəsrəddin Tusi. Bəli. Qəbul eləyək? Bəli. Doğrudur, Nəsrəddin Tusi. Beləliklə, Nazim, biz mövzunu dəyişməliyik. Dil və ədəbiyyat. Dil və ədəbiyyat mövzusu ilə biz Nazimlə oyunumuzu davam etdiririk. Cəlil Məmmədquluzadənin Danabaş kəndinin əhvalatları povestinin əsas qəhrəmanı kim idi? Vaxt getdi. Yəni... Məhəmməd Həsən əmi. Məhəmməd Həsən əmi, vaxtı dayandıraq. Da, vaxtı dayandıraq, bəli. Məhəmməd Həsən əmi. Məhəmməd Həsən əmi, bəli, tamamilə doğrudur. Çox ağrılı, çox maraqlı bir povestdir. Oxuyun, oxumayanlar. Yəni, orada Məhəmməd Həsən əmi obrazı belə bir insandır ki, ömrünün bütün dövrünü arzu edir ki, gedib Kərbəlayı olsun və nə pulu varsa yığır, özü üçün bir ulaq alır, eşyə alır. Və aldığı gündə Xudayar bəy adlı bir kənd xudası kəndini alır, aparır, həmən gündə satır, yenə kişi əli boş qalır və oğlu hətta bunun dərdindən vərəmləyib ölür. İş o yerə çatır ki, Məhəmməd Həsənin əli hər yerdən üzülür. Axırda gedən zəvvarların başında duran çavuşa deyir ki, ay çavuş, al mənim də məktubumu apar, çatdır Həzrət Abbasa. Ki, deyilən qoymadılar Məhəmməd Həsənəmini Kərbəlayı olmağa. Yəni, onun arzularını uğurlayıb satıblar. Onun neçə illik istəyini uğurlayıb satıblar və çox ağırlı bir povestdir. Oxuyun, Mirzə Cəlil oxuyun. Ümumiyyətlə, Azərbaycan klasik ədəbiyyatını oxuyun. Tanıyın, çox böyük ədəbiyyatdır o. Diqqət! İkinci və üçüncü növ təyini söz birləşmələrinin tərəfləri arasında hansı əlaqələr olur? Sual aydındır. Vaxt getdi. İdarə və uzlaşma əlaqəsi. İdarə və uzlaşma əlaqəsi. Düzdür. Diqqət. Məişət üslubunun əsas səciyyəvi xüsusiyyətini daşıyan və iki nəfərin gündəlik həyatda üzləşdiyi zaman istifadə etdiyi dil necə adlanır? Vaxt getdi. Necə nitq deyirlər buna? Necə... Kömək götürək. Variantın yoxdursa, kömək götür. Və kim kömək edəcək? Gəl irəli. Aha! Xəqani. Çox maraqlı oyuncumuz olub. Əsədov Xəqani, mən fikrimcə bu, dialoji nitq. Dialoji nitq, belə bir variant. Qəbul eləyirik? Bəli, qəbul eləyirik. Dialoji nitq. Bəli. Diyanırıq, təsdiq eləyirik? Bəli, təsdiq. Düzdür, dialoji nitq. Beləliklə, biz mövzunu dəyişməliyik. Nazim, buyur. Mədəniyyət və incəsənət mövzusu. Mədəniyyət və incəsənət mövzusu ilə biz Nazimlə oyunumuzu davam etdiririk. Qərib cinlər diyarında, axırıncı aşırım kinofilmlərinə, dram əsərlərinə Nəbi Xəzrinin torpağa sancılan qılınc, Viktor Hugo'nun Qavroş tamaşalarına yazılan musiqilərin müəllifi kimdir? Vaxt getdi. Müzik
kömək götürək. Kömək götürürük. Kim kömək eləyə bilər? Yoxdur kömək. Beləliklə, son variant. Qara Qarayev. Təəssüf deməliyim lazım. Düzgün cavab Arif Məlikov idi. Çox böyük nəhəng bəstəkarımız və dünyanın hər yerində onun məhəbbət əfsanəsi baleti qoyulub və nəhəng filmlərin bəstəkarıdır. Arif Məlikov. Nazim, təəssüf. Təəssüf, bu dəfə də alınmadı. İnşallah, uğurlar. Sizlərlə isə növbəti seçim turuna başlayırıq. Respublikamızın hansı şəhərinin adı təsərrüfat fəaliyyəti ilə bağlı yaranıb? Vaxt getdi. Emil Osmanov hamıdan zirək tərəfəndi. İndi görək, düzgün cavab bilirmi? Daşkəsən. Daşkəsən? Bəli. Daşkəsən, bəli. Və biz Emili dəvət edirik bilik yarışına. Emil, Daşkəsəndə olmasan ümumiyyətlə? Yox, təəssüf. İmkan düşən kimi gedin. Çox gözəl, çox mənzərəli, çox belə insanları da gözəl bir rayonumuzdur. Baxaq. Emil, beləliklə Daşkəsənə kisikliyə bir səyahət elədik. Doğrudan çox gözəl rayonlarımızdandır, bölgəmizdir. Tamaşaçılar indi səni yaxından tanısın, buyur. Mən Osmanov Emil, Qazax rayonu Aslanbəyli kəndindən olmuşam. Qazax rayonunun? Aslanbəyli kəndindən. Aslanbəyli kəndindən, aha. 2009-cu ildə orta məktəbi bitirib, Sumqayıt Dövlət Üniversitesi tarif fəlidəsində qəbul olmuşam. Çox gözəl və sənə uğurlar arzuluyorum. Oyunumuzun şərtlərini bilirsən. 5 mövzumuz olacaq, 9 suala cavab verəcəksən. 3 sualdan bir mövzunu dəyişəcəyik və 2 köməyin olacaq. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Emillə oyunumuzu başlayırıq. Arazdan cənubudakı hansı Azərbaycan şəhərləri paytaxt olmuşdur? Vaxt getdi. Yəni, müəyyən zaman kəsiklə bu şəhərlər paytaxt olub. Təbii söhbət Arazdan cənubdakı şəhərlərdən gelir. Təbriz və Marağa. Təbriz və Marağa. Düzdür, alqışlar. Düzdür. Növbəti sualımız 1604-cü ildə Şah Abbasın Osmanlılardan geri aldığı şəhər hansıydı? Vaxt getdi. Müəyyən zaman dövründə bunlar Osmanlı dövlətinin əlində olub. 1604-cü ildə isə Şah Abbas onu geri alıb. Kömək götürək. Kömək götürək? Aha, kim kömək edə bilər? Nağızadə Mətin, mənim fikrimcə bu İravan şəhəri. İravan. İravan. Bəli. İravan deyirsiniz. Bax, belə bir variant səsləndirdi Mətin. İravan. Götürək. Götürürük, qəbul edirik və hər ikinizi alqışlayırıq. İravan. Mətin, sağ ol, əyləş. Minnətdarımızı bildiririk. İravan idi bu. Yadda saxlayın. Bunu 1604-cü ildə Şah Abbas geri alıb. Diqqət. Emil, üçüncü sualımız bu mövzuda sonuncu sualımızdır. Rəvvadilər və məziyyədlər üçün oxşar cəhət hansı idi? Vaxt getməsin. Vaxt getməsin. Hər ikisi ərəb mənşəli idi. Ərəb mənşəli idi. Ərəb mənşəli olduqları. Tamamilə doğrudur. Diqqət. Biz mövzunu dəyişməliyik. Dil və ədəbiyyat olsun. Dil və ədəbiyyat mövzusu ilə biz Emillə oyunumuzu davam etdiririk. Əvvəl, axır, filan, sair sözlərinə inci şəkilçisi artırıldıqda hansı məzmunu ifadə edir? Fikrimizə bu say olur da, sıra saylar. Sıra sayları deyirik. Alqışlar düzdür. Müəllifin dili
ifadəsi dilimizdə başqa cür necə işlənir? Bax, belə bir sual. Vaxt getdi. Müəllifin dili. Bu termindir. Termindir, müəllifin dili ifadəsi. Dilimizdə başqa cür necə işlənir? Bax, o ikinci cür. Kömək götürək. Kömək götürək. Kim kömək eləyə bilər? Mətin öz köməyini təklif edir. Mətin, zəhmət olmasa irəli gəl. Mənim fikrimcə bu təhkiyədir. Təhkiyə kəlam. Bəli. Təhkiyə. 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 Bax, belə bir mətin kirsəsləndirdi. Qəbul edirik. Qəbul eləyək. Və bir də mətinə sürəkli alqışlar. Alqışlar, təhkiyə kəlam. Həmişə deyirlər, bu təhkiyə kəlama çevrilib də. Məsələn, məşq deyir, bala olan hərif zərcüt deyir. Bu təhkiyə kəlama çevrilib cəmatın içində işlədirlər. Yəni, belə, bu müəllifin üslubu, cəmat el arasında belə işlənir. Diqqət, o, tamahkar, dibdat bəy, eşq və intiqam, çərxi fələk, Laçın yuvası piyeslərinin və maraqlı hekayələrin müəllifidir. 1932-ci ildə ona əmək qəhrəmanı adı da verilmişdir. Vaxt getdi. Həmin bu məşhur yazıçımız kimdir? Eşq və intiqam, yəni tamahkar, Laçın yuvası. Süleyman Sani Axundov. Süleyman Sani, hər şeyi bilirsən, niyə belə inamsız deyirsən? Süleyman Sani Axundov, bəli! Süleyman Sani Axundov. Beləliklə, biz mövzunu dəyişməliyik. Ümumi mövzu. Ümumi. Ümumi mövzu ilə biz Emillə oyunumuzu davam etdiririk. Bakının mərkəzində yerləşən və uzun illər evlənən gənclərə, evlənən cütlərə sevinc bəxş edən Səadət Sarayının binası kimin sifarişi ilə tikilmişdir? Vaxt getdi. İki variantım var. Variantları səsləndir. Şəmsə Əsədullah ilə Mursa Muxtarov. Tabii ki, buyur, bəkdən səsləndir. Murtuza Muxtarov deyir. Murtuza Muxtarovu. Bəli. Dayandıq Murtuza Muxtarovda. Alqışlar! Gözəl. Növbəti sualımız. Daş dövrünə aid olan bu mağara düşərgə, Qazax rayonunun Daş Salahlı kəndindən Xram çayına qədər uzanan Aveydağın cənub şərqində Əhəng qayalığın altındadır. Bu hansı obyektdir? Məncə bu damcılıdır, damcılı mağarası. Vaxt getməsin. Damcılı. Bəli. Deyirsiniz, mən axı demişdim tələsməyin. Düzdür, tamamilə doğrudur. Damcılı mağarası. Çox gözəl. Və Emil, biz artıq sonda finaldayıq. Diqqətli ol. Köməyimiz yoxdur. 1735-ci ildə İçəri şəhərdə Fəzlullah İmam Osman Şirvani oğlunun vəsiyyəti ilə İnşa olunan bu məscidin adı, xalq etimologiyasına görə bura gələn insanların arzu və diləklərinin Çin olması nəticəsində yaradılmışdır. Bu məscid hansı məsciddir, adı necədir? Vaxt getdi. Çin məsidi. Çin məsidi. Bəli. Çin məsidə dayanırıq və kömək olmasına baxmayaraq, Mətin iki gözəl kömək elədi və o artıq finaldadır. Çin məsidi, bəli. Tamamilə doğrudur, Çin məsidi. Və uğurlar arzulayıram finalda. Finalda daha inamlı, daha həssas oyun arzulayıram. Çin məsidi, bəli. Yadda saxlayın. Belə, sizlər nəsə növbəti seçim turuna başlayırıq.
Böyük Alagöl hansı inzibati rayonda yerleşir? Vaxt getdi. Məzahir Qurbanov. Mənim fikrimcə bu Kəlbəcər rayonundadır. Onun fikrincə Kəlbəcərdir və tamamilə doğrudur, Kəlbəcər. Və biz dəvət edirik Məzahiri. Məzahir Qurbanov, intellekt yarışında. Belə, Məzahir, Kəlbəcər bizim ən sevimli, ən gözəl, ən gözəl təbiəti olan rayonlarımızdandır. İnşallah tezliklə bax bu Bakıda, Azərbaycanın digər bölgələrində olan abadlıq işlərində orada da həmin bu gözəl məktəbləri, gözəl körpüləri, gözəl binaları, stadionları, olimpiya mərkəzlərini, hər şey orada inşallah tezliklə tikəcəyik. Uçanları da, abidələrimizi də bərpa edəcəyik. İndi buyur tamaşaçılara özün haqqında daha ətraflı məlumat ver. Mən Məzahir Qurbanov, Füzuli rayonunda anadan olmuşam. Füzuli? Bəli, Füzuli rayonunda. 2008-ci ildə Qaydış qəsəbə 7 nömrəli orta məktəbi qurtarmışam. Və hal-hazırda Azərbaycan Dövlət Neft Akademiyasının Beynəlxalq İqtisadi Münasibətlər Fakültəsinin ikinci kurs tələbəsiyəm. Təhsilində uğurlar və inşallah Füzuliyə də tezliklə hər şey inşallah tezliklə həll olunacaq. Belə, Məzahir, şərtlərimiz aydındır. 5 mövzumuz var, 9 suala cavab verməlisən. 3 sualdan bir mövzunu dəyişəcəyik və 2 köməyin olacaq. Buyur. Coğrafiya. Coğrafiya mövzusu ilə biz Məzahirlə oyunumuzu başlayırıq. Azərbaycanda nə üçün istilik elektrik stansiyaları mazot ilə işləyir? Vaxt getdi. Yəni bunun bir səbəbi var. Kömək götürək də. Kömək götürmək. Kim kömək eləyə bilər? Buyursun. O gənc intellektualımız kömək eləmək istəyir. Zəhmət olmasa gəlin irəlim. Adəmirov Vasif, Odlar Yurdu Universitetinin tələbəsi. Təbii qaz olmadığını görür, mazutdan istifadə. Vasif, bax, belə bir variant səsləndirdi. Bunu qəbul etmək sənin ixtiyarında. Qəbul etmirik. Vasif, çox sağ ol. Minnətdarımızı bildirir iştirak üçün. Buyursun, qardaş, Xəqani qardaş. Kömək. Kömək. Xəqani kömək eləmək istəyir. Buyur, Xəqani. Əsədov Xəqani. Mənim fikrimcə bu daş kömür. Daş kömür. Bəli, olmamasından. Olmadığı üçün mazut işlədir. Bax, belə bir variantda səsləndi. Buyur, seç. Qəbul edirik bunu, yoxsa? Mənim əvvəl fikrim elə o idi. Alqışlar, Xəqaniyə düzdür. Daş kömür ehtiyatı olmadığı üçün. Belə, diqqət. Sənaye əhəmiyyətli molibden yatağı hansıdır? Vaxt getdi. Sənaye əhəmiyyətli molibden yatağı hansıdır? Paraqaçay. Paraqaçay deyirik. Bəli. Diyanırıq. Bəli. Alqışlar. Paraqaçay tamamilə doğrudur. Diqqət. Azərbaycanda yetişdirilən həm yeyinti, həm də yüngül sənayədə istifadə edilə bilən texniki bitki hansıdır? Vaxt getdi. Pambıq. Pambıq. Bu sualdır yoxsa cavabdır? Yox, pambıq. Pambıq. Düzdür. Belə, Məzahir. İşimiz ağırdır. 6 sual irəlidədir. Köməyimiz artıq yoxdur. Beləliklə, mövzunu dəyişməliyik. Buyur. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Məzahirlə oyunumuzu davam etdiririk. Qaraqoyunlu və Ağqoyunlu dövlətlərində hərbi köçəri əyanlara xidmət müqabilində verilən torpaqlar necə adlanırdı? Vaxt getdi. Müzik
Soyurgal. Ne? Soyurgal. Doğru, tamamıyla doğrudur. Dikkat. 1412. il Kür sahilindeki dövüşte 1. İbrahim hansı hükümdara karşı vuruşmuştu? Vakt gitti. 1412. yıl Kür sahilindeki dövüşte İbrahim Evvel, yani 1. İbrahim hansı hükümdara karşı vuruşmuştu? Böylelikle bir varyantını seslendir Mezahir. Vaktimiz tükenip. 1412. yıl. Varyantım yoktu. Varyant yoktu. Çok teessüf. Şimdi Cavit, Emir Teymur'un diyaloğunda məhz o hükümdarın adını çekmişti. Topal Teymur eserinde böyle bir yer var. Deyir ki, sana karşı vuruşan bir takım qara qüvvələr. Teymur deyir, mesela ne kimi? Deyir, mesela qara qoyunlu emiri Qara Yusuf kimi. Ve bu hükümdar məhz qara qoyunluların hükümdarı Qara Yusuf idi. Qara qoyunlu emiri Qara Yusuf ile vuruşmuştu 1. İbrahim. Uğurlar arzu ediyorum. Maraqlı oyuncuydun. Maraqlı yani fikir ardıcılığın gözəlidir. Təəssüf alınmadı. Bizlerle ise növbəti seçim turuna başlayırıq. Respublikamızda hansı təbii vilayətdə dağ çölləri dağ meşələrindən yüksəkdə yerləşir? Dağ çölləri dağ meşələrindən yüksəkdə yerləşir. Vaxt getdi. Vaxt getdi və Bəxtiyar Şükürov. Bu Lənkərandır. Bəli, Lənkəran tamamilə doğrudur. Və biz dəvət edirik Bəxtiyar Şükürovu bilik yarışına, intellekt savaşına. Təbrik edirəm və yolumuz Lənkərandandır. Ya bu yaxınlarda biz Lənkəranda qastrolda olduq. Çox gözəl, möhtəşəm işlər gedib şəhərin mərkəzində. Xüsusən bir meydan, teatr meydanı. Orada Mədəniyyət Nazirliyinin teatr festivalı keçirilirdi. İkinci Respublika Teatr Festivalı, yeni teatr festivalı. Və çox gözəl qarşılandı, yüksək səviyyədə keçirildi. Və bilirsiniz ki, Lənkəran bu il Azərbaycanın folklor paytaxtı seçilib. Baxaq. Bəxtiyar, Lənkərana kiçik qiyabi səyahəti etdik. Özün haqqında məlumat ver, buyur. Mən Şükürov Bəxtiyar Ziyəddinoğlu. 1992-ci ildə Bərdə rayon Dəmədağlı kəndində doğulmuşam. Və 1998-ci ildə Bərdə rayon Şirvanlı kəndi orta məktəbinə daxil olub. 2009-cu ildə həmin məktəbi bitirib, Sumqayıt Dövlət Universitetinin Tarix Fakültəsinə daxil olmuşam və hal-hazırda həmin universitetdə ali təhsilimi davam etdirirəm. Çox gözəl, çox gözəl. Və uğurlar arzuluyuruq. Şərtlərimiz aydındır. 5 mövzumuz var, 9 suala cavab verəcəksən. 3 sualdan bir mövzunu dəyişəcəyik və 2 köməyin olacaq. Buyur, mövzu seçməyin. Tarix və etnografiya mövzusunu seçirəm. Tarix və etnografiya mövzusu ilə biz Bəxtiyarla oyunumuzu başlayırıq. Orta əsr tarixçi və şərqşünasları xürrəmiləri hansı hərəkatın ideya davamçıları hesab edirdilər. Vaxt getdi. Vaxt getməsin. Vaxt getməsin. Mənim fikrimcə bu məzdəkilərdir. Məzdəkilər, alqışlar, düzdür. Hmm. 1421-ci ildə Alaşgərd vadisində döyüş kimlər arasında baş verdi? Vaxt getməsin. Bu Qaraqoyunlar və Teymurlar arasında baş vermişdir. Alqışlar. Sağ ol, Bəxtiyar. Yaxşıdır, çox gözəldir. Növbəti sualımız.
1917-ci ildə əsası Əbülqasım Füyuzat və Şeyx Məhəmməd Xiyabani tərəfindən qoyulmuş bu qəzet İran Demokrat Partiyasının Azərbaycan Əyalət Komitəsinin mətbu orqanı hesab olunurdu. Vaxt getdi. Kömək götürürəm. Kömək götür. Aha, bax 3 nəfər öz köməyini təklif eləyir. Buyur. Əlihədər Dövlətov. Əlihədər buyur irəli. Mənim fikrimcə bu təcəddüd qəzetidir. Təcəddüd dedi. Bunu qəbul eləmək sənin ixtiyarındadır. Bəli, qəbul edirəm. Qəbul eləyirik və Əlihədərə afərin deyib mən sürəkli alqışlar istəyirəm. Alqışlar. Bəli, tamamilə doğrudur. Yadda saxlayın. Təcəddüd qəzeti, çünki bu Əbülqasım Füyuzat və Şeyx Məhəmməd Xiyabaninin adı ilə bağlıdır. Bu faktı bilməlisiniz. Növbəti mövzu bizdə... Dil və ədəbiyyat. Hansıdır? Dil və ədəbiyyat mövzusu ilə biz Bəxtiyarla oyunumuzu davam etdiririk. Yaxınlarda sizə qonaq gələcəyik cümləsində. Yaxınlarda sözü hansı nitq hissəsidir? Vaxt yetməsin, bu zaman zərfidir. Zərfdir. Zərf, tamamilə doğrudur. Çox gözəl. Diqqət. Süleyman Rəhimov Aynalı povestini, Qafqaz Qartalı romanını və Pəri Çınqılı hekayəsini kimə həsr edib? Vaxt getdi. Aynalı povest. Hələ bir köməyim var. Qaçaq nəbi. Qaçaq nəbi. Bəli. Qəbul elədik qaçaq nəbi. Doğrudur. Diqqət. Sözün mətndə bədii vəzifə daşımasına, obrazlı şəkildə işlənməsinə nə deyilir? Vaxt getdi. Kömək götürürüm. Kömək götürürük. Mətin, buyur, zəhmət olmasa irəli gəl. Variantını səsləndir. Mənim fikrimcə bu poetik üsul. Poetik. Aha. Poetik funksiyası. Yəni... Sözün poetik funksiyası. Bax, belə bir variant səsləndirdi. Qəbul edirik. Bəli, bəli. Qalqışlar Mətinə bir də. Buyurlar Mətin. Çox sağ ol Mətin. Mətin sözün poetik funksiyası dedi. Və bunu qəbul etdik. Deməli, biz dil və ədəbiyyat mövzusunu yekunlaşdırdıq. İndi mövzunu dəyişməliyik. Artıq köməyimiz yoxdur. Ümumi mövzunu götürək. Ümumi mövzu ilə biz Bəxtiyarla oyunumuzu davam etdiririk. Azərbaycanda ilk qiraətxananın açılması məhz onun adı ilə bağlıdır. Vaxt getdi. Nərman Nərmanov. Vaxt çağlayaq. Nərman Nərmanov. Bəli. Düzdür, alqışlar. Ümumi mövzuda növbəti sualımız. Şah İsmail operasının bəstəkarı kimdir? Vaxt getdi. Müslüm Maqamayev. Təsdiq edirik. Yox. Yox, xeyr. Təəssüf demirəm. Düzdür. Müslüm Maqamayev. Diqqət.
Afşeron yarımadasında geniş yayılmış bu ağacın gülleri meyvesinin daxilindədir. Vaxt getdi. Şam ağacı. Şam ağacı. Küknar, şam. Təəssüf. Təəssüf. Afşeron yarımadasında geniş yayılmış bu ağacın gülləri meyvəsinin daxilindədir. Şamın küknarın hansı meyvəsi? Söhbət əncirdən gedirdi, bu qədər bəsit. Bilirdin, bilirdin, amma təəssüf, təəssüf. Təəssüf, Bəxtiyar, çox təəssüf, təəssüf. Yəni, meyvə sözünə fikir verməliydin. Yaxşı oynayırsan, Bəxtiyar, yaxşı, darıxma, gözəl idin, gözəl də oynadın, çox inamla başladın, amma təəssüf. Olur bəzən belə. Uğurlar, uğurlar, əsas odur ki, intellektualsan, əsas odur ki, özün bilirsən ki, daxilində var, nələr var, özün onu yaxşı bilirsən. Ona görə də uğurlar arzulayıram. Beləliklə, biz sizlərlə gəlib oyunun final mərhələsinə çatmışıq. Təbii, yorulmuşsunuz o ağır oyundan sonra. Sizlərə bir də dəstək olmaq üçün, qol qanad vermək üçün gənc bir müğənnimiz, çoxlarımızın sevimlisi, həmişə sevə-sevə nəğmələrini dinlədiyimiz gənc müğənnimiz, alqışlarınızla qarşılayın Ayaz Qasımov! Zamanın özü, ədalət haqqın sözü, gənclik bütün dünyanın sabaha baxan gözü. Gənclik zamanın özü, ədalət haqqın sözü, gənclik bütün dünyanın sabaha baxan gözü. Xalqımızın inamı, ilhamın gür səsiyik, bu odlar diyarının xoşbəxtlik nəğməsiyik. Azərbaycan gəncləri, vətənin ümid yeri. Azərbaycan gəncləri, yurdun nurlu səhəri. Azərbaycan gəncləri, vətənin ümid yeri. Azərbaycan gəncləri, yurdun nurlu səhəri. Ana kimi əzizdir, məqsəd aydın, amal düz, ürəyimiz təmizdir. Ölkənin hər qarışı ana kimi əzizdir, məqsəd aydın, amal düz, ürəyimiz təmizdir. Bütün aləm bilir ki, dostluğumuz mətindir, hər qələbə, hər uğur, bu doğma dövlətin. Vətənin ümid yeri, Azərbaycan gəncləri, yurdun nurlu səhəri. Azərbaycan gəncləri, vətənin ümid yeri, Azərbaycan gəncləri, yurdun nurlu səhəri. Hey!
Bir de minnettarlığımızı bildiririk. Bütün gənclərimizi təbrik edirəm və məhz mariflənmə yolunda da onlara uğurlar arzulayıram. Hər zaman bilək, həmişə çox bilək. Nə qədər biz çox bilsək Azərbaycanımıza, o qədər xeyrimiz dəyər. Uğurlar arzulayıram hamıya. Təşəkkürlər. Minnettarıq gəldiyin üçün, gəldiyin üçün minnettarıq, dəstək oldun gənclərimizə və biz də bax sənin mahnında deyilən kimi Azərbaycan gəncləri vətənin ümid yeri. Bəli. Yəni biz doğrudan da Azərbaycan gəncləri çox gözəl oldu ki, sənin mahnında da bu sözlər səsləndi. Çox təşəkkür edirəm məhzəmənə dəvətinizə. Səni həmişə görməyə şadıq burada. Minnettarım. Alqışlarla Ayaz Qasımov. Sizlərlə isə artıq seçim turunu yekunlaşdırıb finala addımlayırıq. Finalda isə bir oyuncumuz var, bir finalçımız var. Diqqət, beləliklə final. Finalda Emil Osmanov, o təkdir və uğurlar arzulayırıq. Diqqət, onun dərdimiz və dərmanımız, dilimiz və imanımız, müəllimlərimiz nə üçün Bakıya qaçırlar? Mən kiməm? Milləşmək məqalələri yaşadığı dövrün bir sıra aktual problemlərini ön plana çıxarmışdır. Molla Nəsrəddin jurnalının həm təsisçisi, Molla Nəsrəddin jurnalının həm təsisçisi, Cəlil Məmmədquluzadənin yaxın köməkçisi olan bu ədibimiz kimdir? Vaxt getdi. Ömər Faiq Nemanzadədir bu. Vaxt dayandı. Cavab? Ömər Faiq Nemanzadə. Ömər Faiq Nemanzadə dediniz. Mən baxdım. Ki, musiqi qutarmamış, niyə cavab verirsən, axı demişdim, fikrini topla, cəmləşdir, dəqiq cavab ver. Amma sən musiqini gözləmədin, yarısında cavabı səsləndirdin, mənim baxışımla elə bildin səhvdir, yenə təkrar elədin həmin səhvi, amma bu səhvdir, düzdür. Onu mən təəssüf sözünü heç işlətmək istəmirəm. Və işlətməyə ixtiyarın da yoxdur, çünki cavab doğrudur. Ömər Faiq Nemanzadə və biz Emil Osmanovu dəvət edirik. Emil Osmanov. Təbrik edirik, təbrik edirəm. Və bu, mən Azərbaycanlıyam intellektual oyunun qalibi Fəxri Fərman artıq sənindir. Bu, xoş bir xatirə olacaq, daim stolun üstündə, kitabxananda, nə bilim, kitabların arasında. Üzü kitablar belə deyəncə, amma bunu belə qoyacaq sən ki, baxasan. Bu gözəl kompüter artıq sənindir. Uğurlar arzulayıram sənə və həmişə arzulayıram bizim gənclərimiz beləcə sizlər kimi intellektual olsunlar. Yəni, finala çıxmayan oyuncular da çox gözəl oyunu nümayiş elətdirdilər. Hər biri sübut elədilər ki, öz gözəl cavabları ilə sübut elədilər, çox intellektualdırlar və yerdən kömək eləyən oyuncularımız da, Mətin də, Əli Heydər də, digər kömək eləyən oyuncularımız çox gözəl köməklər elədilər və uğurlar, əbədi uğur arzulayırıq Azərbaycan gəncliyinə, çünki Azərbaycan gəncliyi üçün qalib olmaq, birinci olmaq adi normiya çevrilməlidir, çünki bizim ölkənin və ölkə vətəndaşlarının buna hər cür imkanı var. Ona görə də, əgər ürək sözlərin varsa, buyur ürək sözlərini, de. Mən bu oyunun təşkilatçılarına, Gənclər və İdman Nazirliyinə, Təhsil Nazirliyinə, Azərbaycan Televiziyasına, Ramız müəllimizə öz minnətdarımı bildirirəm ki, biz gənclər üçün belə bir şərait yaratmışız. Və oyunculara da deyərdim ki, üzülməsinlər, əsas oyundur. Bəli, əsas işləmək. Və buradan fürsətdən istifadə edib Qazax rayonu Aslan Bəyli kəndinin orta məktəbi müəllim heyətinə öz salamlarını göndərirəm. Müəllim heyətinə, kəndə, Qazax rayonuna mən də buradan salamlar göndərirəm və uğurlar arzulayıram həyatında, gələcək həyatında da uğurlar arzulayıram və daim qalib olmağı arzulayıram. Bir də alqışlarla yola salırıq Emin
Osmanov. Gele azizlerim, sizin her birinize hayatta uğurlar arzuyorum. Doğrudan her biriniz benim için gerçek intelektüallarsınız. Ben doğrudan diyorum, her yerde fakirle sizin adınızı çekirler. Bütün ülke, verilişinize bakan bütün tamaşaçılar sizden gurur duyurlar ki böyle gençliğiniz var. Ve sizin her birinize uğurlar arzuyoruz. Sevin Azerbaycan'ı, tanıyın Azerbaycan'ı, tanıdın Azerbaycan'ı. Bu ülke, bu vatan sizindir ve bu ülkeni muhabbetle bağrınıza basın. Başınızın üzerine kaldırın, tanıdın bütün dünyaya. Bunu siz başaracaksınız. Eşk olsun Azerbaycan'a ve Azerbaycan gençliğine.